də dəyişəcək. Belə ki, Bakıya qar yağacaq. Bu haqda Milli Hidrometeorologiya Xidmətinin proqnozlar bürosundan məlumat verildi və bu haqda daha detallı öyrənmək üçün üst tutduq proqnozlar bürosuna və proqnozlar bürosunun direktoru Gülşat Məmmədova bu haqda daha ətraflı məlumat verəcək. Gülşat xanım, buyurun, söz sizdədir. Çox doğru qeyd elədiniz. Artıq hava şəraitinin martın 11 gündə saatlarını başaraq dəyişəcəyi gözlənilir. Sibirdən hərəkət edən soyuq hava tüklərinin ölkə ərazisində daxil olması nəticəsində martın 12-si səhərdən 13-ü səhərədək Bakıda və Abşeron yarımadasında güclü şimal-qərb küləyi əsəcək. Küləyin maksimal sürəti 15-20, arabir 23-28, 12-sində gündüz saatlarında isə yarımadan bəzi yerlərində arabir 30-33 metr saniyədə güclənəcək. 11-də, yəni sabah arabir yağış yağacaq. 12-sində isə yağış sulu qara və qara keçəcəyi ehtimal olunur. 12-sində yağıntılar bəzi yerlərdə intensiv olacaq və yağışlı, küləkli hava şəraiti ilə əlaqədar çoğun olacağı da istisna olunmur. Havanın temperaturu isə artıq 12-sindən 13-sindən keçən gecə saatlarında 3-5 dərəcə aşağı inəcək və temperatur 0 dərəcəyə yaxınlaşacaq. Eləcəli bölgələrimizdə də, yəni bugün gün ərzində hava şəraiti sabit görsənsə də, mülayim hava şəraiti müşahidə olunsa da, lakin 11-i gündüz saatlarından şimal və qərb rayonundan başlayaq, hava şəraiti dəyişəcək. Qeyri-sabit olacaq, ara bir yağıntılı keçəcək, bəzi yerlərdə isə qar yağacaq. Ayrı-ayrı bölgələrdə isə yağıntının intensiv olacağı ehtimal olunur. Bölgələrdə də bəzi ərazilərdə güclü qərb küləyi əsəcək. Havanın temperaturu 5-8 dərəcə aşağı inəcək. Yağıntılı hava şəraiti ilə əlaqədar əsasən dağlıq və dağətəyi rayonlarda yolların buz bağlama ehtimalı var. Gözlənilən qeyri-sabit hava şəraiti martın 13-ü səhərədək davam edəcək. Uzun müddətli olacağımı gözlənilir, yoxsa necə qarın? Xeyr, belə ki, 11-i qeyd etdiyimiz kimi paytaxtda yağış gözlənilir. 12-sində isə gündüz saatlarında yağışın sulu qara-qara keçəcəyi ehtimalı olunur. Artıq 13-ü səhər saatlarına yağıntı kəsiləcək. Yəni 13-ü gündüz əsasən yağmur hava şəraiti müşahidə olunacaq. Güclü şimal-qərb küləyi 12-si gün ərzində davam edəcək. 13-ü səhər saatlarına küləyin tədricə mülayimləşəcəyi və 13-ü gündüz saatlarında cənub küləyinin əvəz olunacağı gözlənilir. Gülşat xanım, mart, aprel ayları yaz ayları hesab olunur və mart ayında, yaz ayında da qarın yağması biraz anormal hesab olunur və ən axırıncı dəfə nə zaman belə bir hal qeydə alınıb ki, mart ayında, yaz ayında qar yağsın? Çox doğru qeyd edirsiniz. Artıq belə deyək, yaz ayının mart ayı, yaz ayı kimi fəslinin kimi xarakterizə olunur. Bəli, əvvəlkilərə nəzər salsaq, aparılmış çoxillik meteoroloji müşahidələrə görə 2014-cü ildə də Skandinaviyadan hərəkət edən soyuq hava kütlələrinin ölkəsində daxil olması nəticəsində güclü şimal-qərb küləyi əsmişdi və havanın temperaturu 13-18 dərəcə aşağı inmişdi. 2012-ci ilə də biz nəzər salsaq, 2012-ci ilə də paytaxtda hava şəraiti qeyri-sabit olmuşdu. Ayrı-ayrı günlərdə qarın yağması müşahidə olunmuşdu. Bir də düz anladım, yəqin ki, Bakıda şaxta gözlənilir, ancaq rayonlarda yeri şaxta olacaq. Bəli, havanın temperaturu getmiş kimi paytaxtda 3-5 dərəcə aşağı inəcək, 12-sindən 13-ünə keçən gecə 0 dərəcəyə yaxın olacaq. Lakin bölgələrdə isə artıq bir dağlıq ərazilərdə 5-10 dərəcə, yüksək dağlıq ərazilərdə 10-15 dərəcə şaxta olacağı proqnozlaşdırılır. Təşəkkür edirik, çox sağ olun. Mən bir daha qeyd etmək istəyirəm ki, ayın 12-sindən etibarən artıq yaxın günlər ərzində Bakıya qar yağacaq. Müsahibim isə Milli Hidrometeorologiya Xidmətinin proqnozlar bürosunun direktoru Gülşad Məmmədovaydı. Hələlik.